eşitdim adını çəkmişsən mənə. Deyiblər o kimdir, tanışdırsan. Dünən görmüşsən şəhərdə dostumu, mənə rəsul haqqı danışdırsan. Deyəsən peşmansın mənə. Amma ki bir vaxtı vermədin dəyər. Gəlib mənə məni bağışla demə, birdən yox deyərim xətirdə demə. Ən yaxşısı o tutuqlarınız dəyər. Day nə dostum, nə də tanışmam. Xırda şüuraltı şehrlərimlə cəmatı səndən danışıram. Mənim ürəyimdə olan ocağı, qığılcım bəs ezər alışdırmağa. Gecə başımın qapısını açıq qoy, gələcəm yoxunu qarışdırmağa.